Yok, o bizi biri aparmıştı şu işletmeye, fəylə kimi. Bir de gördü ki, bu Azerbaycan əsgərləri geldi. Birden zabit qayıtdı ki, sən burada nə cırdırırsan? Mən de dedim ki, kardeş, biz bura fəylələrik. Bir nəfər gətirib bizi işletmeye. Dedi, bildiğimi sən burada nə cırdırırsan? Dedim, a kişi, kardeş, özüm ölüm biz fəhlələrik. Dedi, sən mənə kardeş olabilmərsən, sən mənim için ermənisən. Mən də güldüm, qayıtdı ki, nə dişləri ağardırsan, hələ bən hayasız-hayasız gülürsən. Dedim, heç mən burada yaşamıram. Qayıtdı ki, yaşamırsan, yox, burada nə cırdırırsan. Sonra dedi, siz terrorçusuz, mən də and içdim, söhüş zadı söydüm. Var yox söhüş zadı. Gördüm, ta şübhələniflərdən ağayırım. Hə, bir təhər söhüşdən zadan söydüm, inandırdım ki, yani biz terrorçu deyilik, biz fəhlələrik. O da dedi, gedin sizi bir de burada görmeyeyim de. Görsem ondan sonra özünüzden küsün. Böylece aradan çıxabildik, geldik buraya.